Ta. Çiştin lan çiştin. А, это мой брат строит турецкий мост. Ахшам тулла ютуба. Дәмир ел вокзалды, это что мы? Казана вак чедрик. А вак 4000 гондарайчи, ондан сонра. Sən onu nə göndərdin axı? Zablokirvin. A, ya zablokirvin. Sən öl deyirəm, bu video YouTube-a getdi, yadigar. Yol qaydalarınızda da var, ev bu. Texnikalar da var, var. Ona görə mən də deyirəm ki... Mən pustun yanı ortasında qoydu getdi bizi. Sən Sahariyə gəl. Pustun, ha? Nə də belə bir sarugeniyadan zaddan tikiblər bu. Nə yaman geç çəkirozdur. Nə? Bu stroka da. Долго говорю, да, занимает что-то времени. Ну. Ничего, belə kim nəsə Skype-da danışır, yalanla. Belə çox xalq cəmi. Nalardan yox, çoxsa bastana qoyacaq. Ha, elə. Var ha, o deyin ha. Yaxınlaşdıraq. Təkə-təkə gedir, elə bir toy təşirir. Bəli, bizi rəngə. Bəli, 134 kəndir. Bəli, 134 kəndir, sonuz qədər tupoy. Bu körpü hava dikib qarası. Nə arada, hər idi? Hələ ki, 124 kən. Saxla 124-ü.